Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Yeməyə başlayarkən edəcəyimiz zikri öyrənək. Bizlər yeməyə başlayarkən Bismillah, yəni Allahın adı ilə deməliyik. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm demişdir, sizdən biriniz yeməyə başlayarkən Bismillah desin. Bəs biz niyə Bismillah deməliyik? Allah yer kürəsini bizim ehtiyaclarımıza ödəmək üçün yaratmışdır. O yağışı yağdırır, torpağı bərəkətli edir, meyvələr kimi digər qıda məhsullarını yaradır. Həmçinin heyvanlardan aldığımız ət və südü də bizlərə verən Allahdır. O bizə mükəmməl bir bədən, yeməyimiz üçün əllər, görməyimiz üçün gözlər, iyləmək üçün burun, çeynəmək üçün dişlər, dadmaq üçün dil, həzm etmək üçün mədə vermişdir. Bu səbəbdən də, əgər yeməkdən öncə onun adını anmasaq və yeməyi bitirdikdən sonra da əlhəmdülillah deməsək, bizə verilmiş bütün bu nemətlərin şükrünü də verməmiş olarıq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm həmçinin demişdir, sizdən biriniz yeməyə başlayarkən Bismillah desin. Əgər başlayarkən unudarsa, xatırladıqda Bismillah fi əvvəlihi və əxirihi desin. Bismillah Allahın adı ilə deməkdir. Fi da də deməkdir. Əvvəlihi başında, əvvəlində deməkdir. Əvvəl başlanğıc, əvvəl deməkdir. Əvvəlin cəmi isə əvvəlun və ya əvvəlindir. Və əxirihi və sonunda, əxir son deməkdir. Əxir sözünün cəmi isə əxirun və ya əxirindir. Beləliklə, Bismillah fi əvvəlihi və əxirihi əvvəlində və sonunda Allahın adı ilə deməkdir. Ey Allahım, mən nə yedimsə sənin adınla yedim və nə yeyəcəyəmsə də sənin adınla yeyirəm. Bismillah, əssəlamu aleykum və rəhmətullah. Gündəlik dua və zikirlər. Gəlin bu dəfə yemək yedikdən sonra edilən duanı öyrənək. Əbu Səid Əl-Xudri radiyallahu anhdan rəvayət olunduğuna görə, Rasulullah sallallahu aleyhi və səlləm hər yemək yedikdən sonra bu duanı oxuyardı. Əlhamdülilləhilləzi ət'amənə və səqanə və cəalənə muslimin. Bu dua üç hissədən ibarətdir. Gəlin duanın mənası ilə tanış olaq. Əlhamdülilləhilləzi. Əlhamdü bütün tərif və şükürlər. Lillahi, Allaha aiddir, Allahadır. Əlləzi, o ki, ət'amənə, bizi yedirir. Ət'amə, o yedirir, nə, bizi deməkdir. Ət'amənə, bizi yedirir, əlləzi ət'amənə, bizi yedirən deməkdir. Və səqanə, bu söz üç hissədən ibarətdir. Və mənasına gəlir, səqa, su verir, nə, bizi deməkdir. Və səqanə, bizi içirən. Və cəalənə, bu söz də üç hissədən ibarətdir. Və deməkdir. Cəalə, o edir, nə, bizi deməkdir. Və cəalənə, bizi edən. Yeri gəlmişkən, əgər biz cəalnə desək, bunun mənası biz edən olar. Cəalnə, biz edən deməkdir. Şəxslərə görə isə, cəalə, cəalu, cəaltə, cəaltu, cəaltum və cəalnə olar. Cəalnə muslimin desək, biz özümüzü müsəlman etmişik mənasına gələr ki, bu da düzgün deyildir. Və cəalənə, o bizi müsəlmanlardan etmişdir deməkdir. Muslimin, müsəlmanlar deməkdir. İlk öncə bunu bilməliyik ki, biz yeməyi bitirəndən sonra Rəbbimizə şükür etməliyik. Əgər Rəbbimizə şükür etsək, şübhəsiz o nemətini artırar. Bundan başqa, əgər bir az fikirləşsək, təfəkkür etsək, biz Allahın bir çox başqa lütflərini də görərik. Acımaq və yemək yemək istəyi bir lütfdür. Ac ikən dadlı şeylər yemək də Allahın bir lütfüdür. Üstəlik yemək yiyə bilmək və içə bilmək də Allahın bizlərə bəxş etdiyi nemətdir. Və duanın sonundakı və cəalənə muslimin hissəsi də çox önəmlidir. Şübhəsiz ki, nemətlərin ən böyük İslamdır. İslamın vasitəsilə biz bu həyatımızın mənasını və məqsədini anlayırıq. Və cəalənə muslimin ifadəsinin mənası, həyatımı Allaha itayət və dinini olabildiyincə gözəl yaşamaqla keçirəcəm deməkdir. Yəni, bu yediyim qidalardan aldığım enerjini ona itayət etmək üçün istifadə edəcəm. Bugünlük də bu qədər. YouTube-da və yenə kanalına daxil olaraq daha çox dua və zikirlərin mənaları ilə birlikdə öyrənə bilərsiniz. Həmçinin ərəb dili dərsləri, Quran möcüzələri və başqa bir çox videolardan faydalanmaq üçün kanala abunə olmağı da unutmayın. Allah faydalı etsin və səlamu aleykum.